Heç nə demək olmaz. Əməliyyat üçün artıq çox keçdir. Qaraciyərdəki siroz, qandakı toksin bütün bədəndəki maddələr mübadiləsinin pozulmasına səbəb olur. Sizə demişdim, işləməyin, dincəlin, amma siz tam əksinə elədiniz. İndi nə deyirsiniz? Oturum ölümünü gözləyim. Öskürək, yorğunluq, halsızlıq, bunlar get-gedə artacaq. Mənə bir bax deyin. Bir ay. Bir həftə, bir gün. Nə qədər? Mən heç deyə bilmərəm. Çox təəssüf. Niyə çıxmır? Bir dəqiqə. İndi göstərəcəm. Hər şeyi özün işitəcəksən qulaqlarından. Nə oldu buna belə? Ata! Bir dəqiqə, Mehman. Məni göstərin. Nuray! Bunun səsi niyə çıxmır? Nuray! Mehman! Sən dediyin kimi bir şey yoxdur orada. Mehman burada... Səsi çıxmadı. Nuray! Görünən odur ki, Çingizi sən əsəbləşdirirsən. Mehman, sən nə danışırsan? Bu nəzarət kameralarında səs olmur. Özvə əziyyət vermə. Məni oğlundan uzaqlaşdırmağa çalışman. Mehman, sən nə danışırsan? Bunu bacarmayacaqsan, Nuray. İstəmirəm sənə ağır söz deyim. Xahiş edirəm, belə ucuz oyunlara əl atma. Başa düşdün? Üzüldüm, Nuray xanım. Planınız baş tutmadı, Nuray xanım. Əvvəl axırı atan hər şeyi biləcək. Mən ona hər şeyi sübut eləyəcəm. Sən görərsən. Əsəbləşmə. Mən axı dəliyəm. Ağıllı deyiləm. Ona görə də ağıllı etsin eləyə bilmirəm. Keç bəsər. Nuray. Sən getdiyin yolları mən indi qayıdıram. Sən mənə heç vaxt qalib gələ bilməzsən. Keçməsir.
Mən sizə neynəmişəm? Niyə belə danışırsınız? Bundan artıq neynəyəcəksən? Qızım kimi saxladığım gəlinim sənə görə evimizdən getdi. Elçinlə Aynurənin evliliyi yalan idi. Onların evliliyi sənə qalmayıb. Sən bu barədə danışmamalısan. Sən bilirdin ki, Aynurənin bizə ehtiyacı var. Bunu bilə-bilə niyə sustun? Niyə? İndi Aynurə hardadır? Bəlkə başına bir iş gəlib. Bəlkə kimsə onu güclə yanında saxlayır. Adamın ağlına min cür fikirlər gəlir. Hər şeyin belə olacağını fikirləşməzdim. Mən qızım Bənövşəni də belə itirdim. Yazıq balamın başına min oyun açdılar. Aynurənin başına belə iş gəlsə, sən nə cavab verəcəksən? Hər şeyi içinə görə eləmişəm. Çox peşmanam Şəfiqə xala. Sənin peşmançılığın Aynurəni geri qaytaracaq, onu qoruyacaq. Ona bir şey olsa, sən vicdan əzabından necə yaşayacaqsan? Hər şeyi içinə görə elədim. Onu sevirdim deyə sustum. Yalan üstündə qurulan sevginin axırı olmur. İlçin sənin iç üzvü yaxşı gördü. Sən onu itirdin. Gülçələ, Gülçələ, özümə gəl, özümə gəl, Gülçələ. Ay, o, bu nə idi? Gülçələ, Gülçələ. Nadir. Yaxşısan. Ay, oğlum. Necəsən? Sən mənə maşınla vurdun. Nadir, ana. Gülçələ. Ana, qızını öldürmək istəyir. Ana, niyə mənə atıf getdin, ana? Gülçələ, sakit ol, qurban olaram, sakit ol. Ana. Heç kimsəni öldürmək istəmirdi, Gülçələ. Nə oldu da? Ayağım. Ha? Ayağımı söyləmirəm, nədir? Ayağım sınıftə böyüməyəm. Sakit ol, sakit ol, Gülçələ. Həkimə gedmək lazım, belə olmaz. Qalq, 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 gedək. Mən də həkimə, həkimə çatınca öləcəm həmən. Yaxşı, yaxşı. Mən biləm nə eləmək lazımdır. Mən biləm sənə hara aparmaq lazımdır. Qalq, qalq, Gülçələ. Kömək elə. Qalq, qalq, qalq. Evimiz böyük olar, hamımız bir yerdə yaşayarıq da. Ay Nazim, bunlar gəncdirlər. Hər bir şərait onun evdə yaşamaq istəyirlər. Həm də Rəşid pis qazanmır. Halal zəhmətinə ev tikəcəkdir, burada nə var ki? Yəni, demək istəyirəm ki, bu qədər ev bəsələmir, nəyin bəyənmirlər? Ev tikməkdənsə, təmir elə hər bir şərait olsun da. Kişinin oğlu ev tikmək istəyir. Qınından çıxıq qının bəyənmir.
Nazmən, biz bu evi təkcə özümüz üçün tikmirik. İstəyirik ki, hamı bizimlə orada qalsın. Bizə bu evdə bəs eləyər. Ay Nazim, uşaqların üstünə getmə. Pis bir şey eləmirlər ki. Amma atam düz deyir. İki nəfər idi, böyük evi neynirik. Bizə elə balaca künc də bəs eləyər. Qonşudan gözlədiyimi atam deyir mənə. Atam başa düşəsində o bizdən ayrılmaq istəmir deyə belə eləyir. Ona görə. Ofeliya, bezmişəm. Yorulmuşam. Hər dəfə uşağımızın olmamağını üzümə vuranda çox pisalır. Alo Aynura, ad boy vermə, qulaq as mənə. Nə deyəcəksənsə tezdir. Zəng eləmişəm ki, səndən üzr istəyim. Aynura, hər şeyi qısqanclıqdan elədim. Sən mesajını elçinə deyəndə çox gec idi. Üzrü nəyə geri qaytaracaq? Elə deyib eləmsən. Elçini itirməmək üçün elədim. Amma itirdim. Sən elçini doğrudan da çox sevsəydin, belə eləməzdin. Aynura, məni hamıdan yaxşı sən başa düşərsən. Sən də sevginə görə nəsə elədin. Səhv də olsa, düz də olsa elədin. Mən də səndən elə edirlərimə görə üzr istəyirəm. Amma səndən bir fərqim var. Mən heç vaxt mənə uzadılan əli boş buraxmadım. Ey Aynura, nə olar elə demə. Onsuz da vicdan əzabından ölürəm. Sən də belə danışma, xayiş edirəm Aynura. Məni elçinlə bir yerdə görməyəcəksən. Görsən də qısqanma. Onda da kömək üçün çağırmışdım elçini. Səndən ayrılmaq üçün yox. Sən də belə demə. Yaxşı, yaxşı. Nəysə, danışmaq istəmirəm. Nəsə olub, Natəvan xanım? Niyə danışmırsınız? Həkimə gedincə ölərdim, iyi, mən qadan alım. Kütürə, harada qalırsan, yerimi deyə aparaq sən ora. Uy, Nadir, bu ayaqdan hara gedəcəm mən? Bir addım gəzəmirəm, iyi. İndi nə deyirsən, səni evimizə aparaq? Nadir, Gülçöhrə, necə sən indi? Ağrıyır ayağın. Ağrımırı başladım. Ölüm ölümdən qayıtdım. Öldüm ölümdən qayıtdım.
düşmənimə də arzulamıram bu ağrını. Nadir, xəbərsiz maşını götürüb gedmək nə deməkdir? Sənin sürücülük vəsiqən yoxdur axı. Ciddi bir şey olsaydı, nə edərdik? Buy, az bundan ciddi nə olmalıdır? Ayağım sınıb, daha bundan o tərəfə nə olmalıydı ki? Qadanız alaram. Nə olar məni öyünüzə aparın, nana. Sizdən başqa heç kimim yoxdur, yetim qızım. Sən nə danışırsan? Ağzından çıxanı qulağın eşidir? Eşidirəm, nana. Ağarım, anam da ölübdü. Heç kimim yoxdur axı sizdən başqa. Ged Malikin adamlarından kömək istə. Onun adını çeyim mi? Öz doğmacı xalam məni öydən qovdu. Malik mənə qayıracaq. Gülçöylə, gəl maşında otur, ayaq üstə qalma. Gəl. Çox sağ ol, baş. Yavaş. Yavaş. Ay, ay, ay. Yavaş, yavaş. Ehtiyatlı ol. Uy. Gəl bura bir dəqiqə. Nadir, bilirəm bunu səndən istəməyim sənə qəribə gələcək. Amma bəlkə razı olasan, Gülçöhrəni aparaq evimizə. Günün sən nə danışırsan? Onun elədiklərini nə tez yadından çıxartdın? Mən bir də onun evimizə, ailəmizə girməsən icazə verə bilmərəm. Neyini bəs? Gedəcək yeri də yoxdur. Bir də demirəm ki, həmişəlik bizdə qalsın. Sağalına kimi də? Ay, bəs o indi artist eləyir. Yalandan eləyir. Özünü yazıq kimi aparır. Amma evimizə girən kimi başlayacaq oyunlarını qurmağa. Mən adım kimi tanıyıram onu. İndi onun belə olmağında günahkar sənsən. Onu bu vəziyyətdə çölə atmağa vicdanı necə yol verəcək? Onu nə deyilər, yazma düşəndə vicdanım susur, danışmır mənə. Vicdan. Nadir, bilirsən, sən sürücülük vəsiqən yoxdur. Gedib orada-burada danışsa necə olacaq? Problem yaranacaq bizim üçün. Cavab vermirsən axı, ay Rəşid. Ofeliya. Nə olub, öz-özvə niyə danışırsan? Bayaqdan Rəşidə zəng vururam, cavab vermir. Narahat olma. Ofeliya, Rəşid yəqin çəkilişdədir də. Çəkiliş qutarar, zəng eləyər sənə. Bu gün onun çəkilişi yoxdur, Şəfiqə xala. Mən bilirəm o niyə eləyir. Elə bilir ki, tək qalmaqla nə isə düzəltmək olar. Qızım, nəsə olub? Bayaq həyəti ölçürdük. Rəşid ev tikmək istəyir. Nazim əmi də gəldi, dedi ki, neynir sizə, iki nəfər sizdə? Uşaq basmayıb gitsin. Rəşid də pis oldu. Düzdür, bildirmədi, amma üzündən hər şeyi görmək olurdu. Nazimdir də. Nə deyim? Hər dəfə uşağımızın olmayacağının yada salınması onu çox pis eləyir. Şəfiqə! Bayaqdan haradasan? Tez ol. Yemək hazırla, aparın dükkana. O elçin kalbası sasqa yeməkdən bir təhər oldu. Mən bu səhvə hazırlayabilirsin. Nazim.
Sən niyə imkan vermirsən ki? Uşaqlar istədikləri kimi yaşasınlar. Nə olub? Oğlum gəlib uşaq kimi deyib ki, ana, atıma denən icazı versin. Rəşid səni yaxşı tanıyır. Bilir ki, atası sözü bir dəfə deyir. Ona görə də elə şey üçün mənə xahişə gəlməz. İndi aktyorumuz məşhurlaşıb deyə küsəyin olub, hı? İndi ona söz deməyək də, nə desə razı olaq. O nə sözdü demirsən uşağa ki, sizə uşaq zad basıb, ayrı evi neynirsiniz? Nazim, Rəşid nə qədər deyib gülsə də, onun ürəyində ağrı var, yara var. Biz bu yaranı sağaltmaqdansa, day da onu qanadırıq. Yadına gəlir, təzə ailə həyatı qurmuşduq. Uşaqların üçün xəyallar qururdun. Deyirdin, belə eləyəcəyəm, elə eləyəcəyəm. Yadına gəlir. Amma sənin uşaqların heç biri xəyal qura bilmir. Rəşid nə qədər gizlətməyə çalışsa da, onun qəlbində uşaq sevgisi var. Və bu ağrı ömür boyu onu incitəcək. Şəhətlər, danışıb özünü ağlatma. Mən bir gün ağlayaram, iki gün ağlayaram, amma Rəşid, Rəşid... Şəvqə, mən bilirəm o sözə görə deyirsən, indi o söz dedim ona ki, ikiniz siz də neynirsiniz evi. Uşaq asmayıb ki sizi, bilirəm ona görə deyirsən. Mən... Bilə-bilə demədim ki, özüm dedim, sonra başa düşdüm ki, səhv elədim. Əsəbləşdim də, birdən-birə dedim. Gərək Rəşidi başa salaq ki, bu cəza deyil, bu sınaqdır. Həyata qarşı ümitsiz olmasın. Gərək başa salaq. Səhv elədim, səhv elədim. Səhv olurum mən, Allah xasiyyətimi kəsib mən. Salam Nuray xanım. Siz kimsiniz? Səni hamıdan yaxşı tanıyan biri deyək. Mənim sizin kimlərə ayıracaq vaxtım yoxdur. Yüz ildə keçsə məni inandıra bilmərsən ki, qoca kişini sevib evlənmirsən. Nədir? Düz söz sərf eləmədi? Nə istəyirsən məndən? Bir iş təklifim var. Mən tanımadığım adamlarla iş qurmuram. Əsas odur, mən səni tanıyıram. Sən məni tanımasan da olar. Yox deməyə də tələsmə. Yoxsa mehmanın şirkətindən uğurladığın pulları atava göndərməyi, atavın həmən pullarla iş qurmağını məndən başqa mehman da biləcək. Elə onun yanına gəlirdim. Sən haradan bilirsən bunları? Dedim axı, səni hamıdan yaxşı tanıyıram. Gəl əlbir olaq, sən mənə işlə,
Mən də sənin sirrini heç kimə deməyim. Nə danışırsan sən? Əlbiroq nədir? Nəysə. Axşama kimi vaxtım var. Axşam mənə bir cavab deyəcəksən. Yoxsa oyan-buyan olmasın. Bizim mehmanla aramız yaxşıdır. Sən nə durmusan orada elə? Hə. Bilməyəməz, dən ağrıyıb eləyərlər. Yaxşı budur, məni gözümü onun üstündən çəkməyim. İşinə belə məsuliyyətli yanaşmağın xoşuma gəlir. Yaxşısan? Hə? Sənə nə olub? Hə, yaxşı ya. Təzir yardım gəlməyib? Hə, təzər olundu sənin bu. Təzir yardım nədir? Onda... Ofeli mənə yalan deyib. Zəni vurub dedi ki... Atabını alıb istəşib. Tez gəl tükana. Sakit ol, özünə əl ol. Ofeli də... Mən xahiş eləmişdim, sən zəng eləsin. Elə desin. Ata yaxşı olmağına yaxşı deyil, sənə rəngin ağappaqdır, kağıza dönmüsən. Elə qoxdum ki, yolda gələndə ağlıma minnə fikir gəldi. Görürsən ki, qabağında sağ salamat dayanmışam dərə. Narahat olmayın, narahat olmayın. Nazım kişi bizi yola salmamış eseri gedən deyil. Kəsə. Rəşid, bilirəm ki, sən məndən incimsən. Sən mənim oğlumsan. Mən bir ata kimi sənə hər şey deyə bilərim. Adam atasından inciməz. Ata, mən o evi... Qulaq as, Rəşid. Sən... Mənim... Sözümdən incimisən. Mən o sözü dedim, sonra başa düşdüm ki, gərək deməyəydim, peşman oldum. Ata, sən nə dedinsə düz dedin. Rəşid, həyatda çox pis şeylər olur. Amma bu demək deyildi ki, ümitsizliyə qapılasan. Həyatda heç kəs arzuladığı kimi yaşamır. İnsanlar tam deyil. Hamının nəsə bir çatışmazlığı, əskikliyi var. Amma bu demək deyil ki, həmişə belə olacaq. Mən istəmirəm, sən bu cür ümitsizliyə qapılasın. İndi şükür, hər şey yaxşıdır. Ata, mən istəyirəm qazandıqlarımın hamısını sizə xərcləyim. İstəmirəm mən səhv başa düşəsiz. Siz mənim əziyyətimi çox çəkmirsiniz. Mən bunun qarşılığında nə inəsəm də onsuz da az olar. Oğlum, atanı övladı üçün elədiyinin qarşılığını gözləməz. Ata, ata elə danışdın ki, İstədim mən də səndən bir inciyəm, sonra barışam. Buy.
Bilmədə gələyim buradan görəm. Bilmədə. Sən başın buradan çıxmasın. Git, bir otur, istirahat elə, suza deyək. Sözdür də, dedim, unut. Unut, unut. Ay. Asıda ol da, indi bu dəqiqə yıxıb, o bir ayağımı da sındırasın. Oy. Oy, oy, oy. Oy. Deyirəm, çox sağ olun ki, mən öyünüzə gətirdiniz. Gecə vaxtı qalmışdım küçələrdə yoxsa. Yaz, əgər bu tenderi qazansaq, çox yaxşı olacaq. Şirkətim üçün çox vacibdir, ha. Narahat olmay, mehman. Buna çox yaxşı hazırlaşmışıq. Bu tenderi hökmən biz udmalıyıq. Başqa cür ola da bilməz. Mənə tenderdəki proqramı gətirəcəksən. Gətirməsən, özün bilirsən nə olacaq. Qaranlıq düşdü. Bundan sonra işim gəlməz. Pulları götürüm, kassadan gedəyəm. Ata, nə edirsən? Pulları götürüm kassadan. Ata, kimdir ona əldən? Qalıb da burada. Kim nə edəcək? Zarafat eləyəcən əmənlə. Bayaqdan kassanın yanından əl çəkmirdin ki, oğruyarlar. İndi deyirsən, götürməyək. Gülçin! Pullar hanı? Çok sağ olsun.
Ona nəsə fikirli görsənirsə. Olanları fikirləşirəm. Mənim sənə yaxşı xəbərim var. Planımız baş tutub. Rəşidlə Nazimə barışıblar. Lap yaxşı. Sənin keyfin nəsə başqa şeyə görə pozulub. Ana, sən axı özün demirsən ki, ana bala kimi olacaq. Nə dərdin varsa hamısını mənə danışa bilərsən. Nə olub? Heç bilmirəm necə deyim. Əssəyə baxanda ürəyim parçalanır. Heç bilmirəm. Bu sirri necə saxlayacağım? Nəsidir? Niyazı vuran oğlan. Hə. Niyazın öz oğluymuş.